C'est à 16 ans que j'ai rencontré mon maître, le grand maître soufi, d'origine d'Afghanistan, Pir Vilayat Khan. Puis, il était au nord des Indes et celui qui a amené le soufisme là-bas. Le vestige soufi est absolument extraordinaire. Ça m'intéresse de faire un livre ici en Azerbaïdjan sur le soufisme. Le soufisme est la magnifique pensée, surtout pour la paix entre les êtres. O dünyavidir, o hamınındır. O Allah'la insan arasına girmiş dinleri inkar edip, Tanrı ile insanın birbaşa temasını yarattı. Der ki dünya olmak, özünü insanların şerrinden kurtarmak değil, insanları özünün şerrinden kurtarmaktır. Bu mezar 15. əsrdə yaşamış filosof, sufi cəriyanlarının təkmilləşməsində və formalaşmasında mühüm rol oynamış alim, Xəlvətiyyə sufi təriqətinin yaradıcısı və pirisanisi Seyid Yahya Şirvani Bakuvinin məzarıdır. Xəlvətiyyə cərayənin vanisi Seyid Yahya Cəmaləddin Əl-Bakuvi Şamaxı şəhərində doğulmuş və gənc yaşından Bakıya Şirvanşahlar hakimiyyəti dövründə köçüb gəlmişdir. Onun atası 7-ci imam Musayi Kaziminin nəslindən olmuşdur. Ömər Xəlvəti Zahid Seyid Yahya Bakuvinin mənəvi atasına çevrilmişdir. Oradan isə Azərbaycanın İsmayıllı rayonunun Lahıc qəsəbəsinə köçüb gəlmişdir və Şamaxı rayonunun Avahil kəndində dəfn edilmişdir. O işrakilik fəlsəfəsinin Avropadan dünyaya yayıldığı ərəfədə bizim coğrafiyamızda təsəvvüfün yeni mərhələsini yaratdı. Belə ki, Bakuvi xəlvətiyyə sufi baxışlarını sistem halına saldı. Onun müntəxabatını və təhsil metodunu yaratdı. Bu isə 15-ci əsrdə bütün dünya üçün inqilabı bir metod idi. Ona qədər sufi tədris ocaqlarında təhsil sistemi ya mövcud deyildi, ya da pərakəndə şəkildə idi. Bakuvi sufizmə mürşid, mürid, yəni müəllim-tələbə münasibətlərinin həlqəlik sistemini gətirdi. İbadət zamanı Allahla insanın təkbətək qalmasını ictimailəşdirdi. Xəlvətlik sufi təriqətinin modelini, yeni sistemini, fəlsəfi baxış bucaqlarını müəyyənləşdirdi.
onun tədris ocaqlarında mövcud olan mədrəsə və bu mədrəsədə qurulmuş dərsi sistemi hələ də aktiv fəaliyyətdədir. Üstündən 5 əsrdən çox keçməsinə baxmayaraq, bu təlim bugün də Avropada mövcuddur. Sufilərin təhsil zamanı oturuşları bu tədris sisteminin mahiyyətində böyük əhəmiyyətə malikdir. Mürşid, yəni Seyid Yahya Bakuvi, özünü ortodoksal dinlərdə olduğu kimi yüksəkliyə qaldırmır. Başqa sözlə, o müridlərinin əhatəsində oturur, özünü tələbələrindən ayırmır. O da hamı kimi eyni mövzu barədə düşünür və birgə qərara gəlmənin vəhdətini yaşayır. Xəlvətiyyədə düşüncə və qəlblərdə olan vəhdət əsas sayılır. Bakuvi bu prinsip üzərində həlqəlilik və zəncirlilik anlamlarını yaradıb. Həlqəli sistemin mərkəzində dayanan və mövzunun mayası olan sualların əsas ünvanı isə mürşidin özüdür. Küfür həqiqətin inkarıdır, yəni din, məna, dərk və Allah kimi ali məqamları inkar etməkdir. Seyyid Yahya Bakuvi təqvanın, yəni Allahla insan arasında təmasın mənasını da dəyişdi. Ona qədər bir çox filosoflar, alimlər Allahla insanı təkbətək qoyurdular. O isə Allahı kütləvi düşüncədə, ruhani vəhdətdə hamının birgə düşünməsinə xidmət etdi. Allah insan münasibətlərinin ictimailəşməsinə çalışdı. O, təslimçiliyi, qul olmağı inkar edərək, sevgini, eşqi önə çəkdi. Çox qısa zamanda xəlvətiyyə cərəyanı şahələnmiş bütün dünyaya yayılmışdır. Birinci istiqamət yolu Bakıdan Amasiyaya, Anadoluya gedirdir. Burada qısa bir zamanda xəlvətiyyənin üç qolu yarandı. Cərəyan İstanbula, Osman İmperiyasının demək olar ki, ürəyinə gedib çatır. Anadolu'dan ikinci xət Misirə aparır. Misirdən Ərəb dünyasına, Şimali Afrikaya, Sudana, Asiya ölkələrinə və Balkanlara yayılır. Kosova, Girsəqavina, Çirnagoriya, Serbiya, Avropa ölkələrinə, Yunanistan, Bolqariya, Macaristan, Polşa və s. ölkələrdə şahələnir. Bu məlumatı biz Övliyə Çələbinin Səyahətnəmə adlı kitabından götürmüşük. Bakıvi mədrəsəsində ondan bir addım kənarda oturmuş, birinci həlqəni təşkil edən müridlərinə suallar verir. Bu müridlərin suallara cavab vermək hüququ var. Birinci həlqə danışan həlqədir. Onlardan sonra gələn ikinci həlqə isə səmilər adlanır. Bu müridlər əslində mürşidi görsələr də görməyən kimidirlər. Bu həlqədəkilər ancaq verilən sual barədə düşünüb seçim edə bilərlər. Bir növ açıq dərsdə oturmuş kimi görünən bu həlqədəki müridlərin arasında öz dövrünün çox böyük alim və sərkərdələri, hətta şahları belə oturarmış. Bakuvinin sözü və halı, bir sözlə şəxsiyyəti bəs edərmiş ki, bu insanlar onun müridi olmaq istəyində olsunlar. Üçüncü həlqə bəsilərdir. Bəsilər baxanlardır, yəni ancaq baxmaq hüququ olanlardır. Onların seçim və mədrəsədə baş verənlərə müdaxilə etməyə ixtiyarları yoxdur. Bu həlqəyə Şirvanşah Həlilullah, Osmanlı padşahları və vəzirləri aid olmuşlar. Şirvanşah Həlilullah 10 ilə yaxın Bakuvinin bu həlqəyə aid müridi olmuş və dövləti onun ruhaniyyəti və məsləhətləri ilə idarə etmişdi. Rəsmi din nümayəndələrinin küfr saydığı Bakuvi təlimini seçən və onu həyat tərzinə çevirən Həlilullah
İslam dinini yayan Teymur Lenk və digər əli silahlı təriqət qüvvələri ilə ruhani və cismani savaşlarını Bakuvi ilə birgə aparmışdı. Son nəfəsinə qədər Bakuvini qorumuş Şirvanşah Əlullahın ölümündən bir neçə ay sonra Bakuvi də vəfat etdi. Kim bilir, bəlkə Bakuvi öz ölüm tarixini də hesablamışdı. Hər halda bu sirdi. Onun bildiyini ancaq özü bilirdi. Dördüncü həlqə Xəlvətiyyə adlanır. Bu həlqəyə aid olanların əsas vəzifəsi Xəlvətiyyəni aşkarlığa çıxarıb onun təlimlərini yaymaqdır. Belə müridlər bu gün də yaşayır və bu təlim bu gün də qolları və şaxələri ilə dünyaya yayılmaqdadır. Və bu yayılan təlimin mərkəzində Seyid Yahya Bakuvi yerləşir. Bakuvidən sonra onun müridləri Xəlvətiyyənin coğrafiyasını xeyli genişləndirə bildilər. Həbib Qaramani bu təlimi Alanyada, Konyada, Amasyada, İstanbulda, Qaramanda, Ankara və Rum elində yaydı. Dədə Ömər Rövşəni isə Təbriz, Gəncə, Bərdə, Quba və Qarabağın hesabına hüdudları daha da genişləndirdi. Bəhiyyəddin Ərzincani Ərzincanda, Dədə Fətullah Bakıda, Əli Əlahəddin Bursada, Ədirnədə, Tirə və Yardəndə, Nəsrullah Qırımda, Əhməd Sünnət Qastanomuda, Şükürullah Qafqazda Xəlvətiyyənin zəncirliyini təmin etdilər. Xəlvətiyyə təriqətindən Rövşənilik qolu yarandı. Daha sonra dəmirdaşlıq, cizailik, halətimlik, sümbürlük, ticanilik, kərkəzlik, xəlililik, həfənilik, İbrahimlik, ənlədilik və digər qollar yaradıldı. Seyid Yahya Bakuvi təriqətdə mövcud olan davamiyyət formalaşdıra bilən və sufi əsərləri yazmaq baxımından ilk metodoloji alim və praqmatik filosofdur. Bakuvi, şərqdə çox arvadlılıq adətlərini inkar edən ilk carçıdır. Mon grand-père a essayé de propager davantage à travers les différentes confessions à travers le Cameroun. Et chez nous, le cheikh Tijani, Mohamed Tijani, et elle demeurait celui-là qui va continuer ce travail de la Tijania pour l'étendre davantage dans toute l'Afrique. À ce jour, nous sommes, le nombre des Tijaniens ne fait qu'augmenter. C'est une confession à laquelle nous tenons beaucoup. Et je tenais donc à dire que mon passage ici est une façon de marquer le lien existant entre l'Azerbaïdjan et le Cameroun, qui a été donc finalement le cheikh Bakuvi Yahya qui, dans son coin, faisait les mêmes choses que sa majesté, le sultan Ibrahim Manjoya, et comme le sultan Saïdou Njoya, qui a été califat tidjanien depuis 1940 du Cameroun. Et celui de normalement de notre royaume, et à partir de là, il a étendu la doctrine dans toute l'Afrique, dans tout le Cameroun. Bu özü və onun müridləri bir kəbinli olublar. Bakuvi çiləni, yəni dərvişlərin xəlvətə çəkilib, 40 gün tənha özü ilə baş-başa qalıb, ruhani qatda təkmilləşməsini də ictimailəşdirən ilk sufi filosofdur. Belə ki, o çiləni kütləviləşdirib, hər kəsin hər yerdə bircə dəqiqədə olsa xəlvətə çəkilməsini məqbul sayırdı. Rəsmi dinlər sufiləri qəbul etmişdi. Sufilər isə peyğəmbərlərin hamısını tanıyır, Allahın varlığını hiss edir, amma fərqli düşünürdülər. Bakuviyə görə isə İsa Məsih sufidir. O da çarmıqda Ənəl-Həq söyləyib. Heç bir müridi olmayan adı ilə bir günə qədər mürid qalmış Mənsur Həllac da İsa Peyğəmbərin dediyini deyirdi. Nəsimi də İsa Məsih kimi
Allah mənəm deyib çarmıxa çəkilmişdi. Sufilər Musa Peyğəmbərin xəlvətdə ikən səda eşitdiyini qəbul edir, Hira dağında Məhəmməd Peyğəmbərə gələn vəhləri hiss edirdilər. Elə ona görə də xəlvətə çəkilib bu anı, bu sevgini, bu işığı və həzzi bir daha özləri yaşamaq istəyirdilər. Seyyid Yahya Bakuvi deyir ki, mən bütün xəlvətiyyə müridlərini ona görə Peyğəmbər yoluna çağırıram ki, onlar da sonsuz eşqi Peyğəmbər kimi bir daha yaşasınlar. Mən hamını Peyğəmbər səviyyəsinə qaldırmaq arzusundayım. Onun yaşadıqlarını hamıya yaşatmaq istəyirəm. Əfsanəvi Simurq quşu xəlvətiyyə təriqətinin rəmzidir. Şəhabəddin Sühraverdi yazır ki, Hop-hop quşu rəmzi Allah olan Simurqu görməkdən ötürü uçub Qaf dağının zirvəsinə qonur. Min il keçir, amma Simurq Hop-hopun gözünə görünmür. Min ildən sonra Hop-hop quşu tüklərini töküb, özü Simurqa çevrilir. Hop-hop quşu bu rəmzilik sistemində sufidir. O, Simurqu o qədər düşünür və onun eşqi ilə yaşayır ki, sonda bu eşq onu sevdiyinə çevirir. Nəsimi də bunu deyirdi. Həllac da, Bakuvi də. Sufi mənbələrində deyilir ki, bir gün minlərlə quş Simurqu görmək üçün onun məkanına doğru uçur. Yol uzun olduğundan quşların çoxu mənzil başına çata bilmir. Müxtəlif səbəblərdən tələf olurlar. Cəmi 30 quş mənzil başına çatır. Bu 30 quş Simurqu görmək üçün çətinliklərə sinə gərib əziyyət çəksələr də, əfsanəvi quş onların gözünə görünmür. Qəflətən bir hop-hop quşu vəziyyəti anlayaraq deyir. Mürk, farsça quş, si isə sufi dilində 30 deməkdir. Simurq, yəni 30 quş. Belə çıxır ki, Simurq elə biz özümüzü vəhdətdə sevdiyinə qovuşan 30 quş. Bakuviyə görə, ali məqamın dərki vəhdətdədir, birgə təmasdadır. Bakuvi xəlvətiyyə məktəblərində milli musiqini, şeiriyyəti təbliğ edirdi. Onun sayəsində Şirvan tamburu, ney və dəf kimi musiqi alətləri təkmilləşib. Xəlvətiyyə müridləri təkəbbürlərini boğub imzasız şeirlər yazardılar. Onların musiqisi və şeiriyyəti kəşf sayılırdı. Əslində bunlar ritmik zikirlər idi. Bu minvalla Bakuvi sufi əxlaqını formalaşdırdı. O, sufi əxlaqı təlimatında yazır ki, xəlvətiyyə dərvişi insanların arasındadır, amma təkdir. Sufi dərvişi qızardılmış qovundan, isti sudan və pişmiş arpadan başqa dünyadan heç nə istəməməlidir. Qədim türk şaman adət və ayinlərinin tədris prosesinə gətirilməsi də onun adı ilə bağlıdır. الخلوتية التي أرسى قواعدها وأركانها الشيخ يحيى الباكوي وانتشرت بعده كان للجزائر حظها بأن دخلت هذه الطريقة المباركة عن طريق الشيخ محمد بن عبد الرحمن الأزهري القشلولي خلال القرن الثامن عشر و انتشرت في القرن التاسع عشر عبر تراب الجزائر وكان لزواياها فضل في نشر التربية والتعليم والتف حولها الناس التف حولها العلماء وأفاضل القوم كما انتشرت بين مختلف فئات المجتمع أكثر العلماء خلال القرن التاسع عشر والعشرين كانوا من أتباع الطريقة الرحمانية الخلوتية عرفت الخلوتية عبر العالم بمنهجها التربوي بتميزها بأعلامها الذي هو روح الإسلام وهو حقيقة الإيمان وهو مقصد الإحسان والمحروم منه محروم
من أهم ثمار الإسلام. Bakuri deyir, Allahla insan ayrı-ayrılıqda mövcud deyil. İnsan varsa, Allah var. İnsan yoxdursa, Allah da yoxdur. Allah insan ola bilməz. Deməli, insan Allah olmalıdır. Bu kəlamlar sizə Nietzsche-ni xatırlatmırmı? Bəs qədim Yahudi illuminatlarını necə? Ağlama divarında ibadət edən bir Yahudi ilə zikr edən Həlvətiyyə dərvişinin görüntüsü bir-birinin eynidir. Xristiyan asketizmi Həlvətiyyə dərvişlərində də var. Sufi işrakilik fəlsəfəsinin və onun banisi Sühraverdinin qərbə təsiri məşhurdur. Bu barədə çox yazılıb. Əhi evrən kimi Bakuvi də həm ruhani tarixi yaradır, həm də onu vəhdət şəklində təbliğ edirdi. Xəlvətlik xəlvətidir, gizli ordendir. Onun tərəfdarları yalnız din, yaxud saray mütəfəkkirləri, şahlar, əyyanlar, varlılar deyil, həm də adi daş yonanlar, sənətkarlar, kəndlilər, bir sözlə, orta və aşağı təbəqə nümayəndələridir. Bakuvi yazır, uşaq doğulanda nə danışır, nə də gəzə bilir. Amma söz demək və yerimək qabiliyyəti onunla bir doğulur, onun içindədir. Sadəcə gizlindir. Vaxtı gələndə uşaq həm yeriyəcək, həm də danışacaq. Eləcə də sufi vaxtı gələndə mütləq sevdiyinə qovuşacaq. Bakuviyə qədər sufilik fərdi və tənhalıq halı idi. Bakuvidən sonra isə sufilik işlək və mütəşəkkil hal aldı. O deyirdi, mən sənə molla öyrətdiyini öyrətmirəm. İnsanla Allah arasına girmiş molladan əl çək. Mən bilərəm, Allah bilər. Sən mənimlə onun arasına niyə girirsən? Bakuvi şükür məqamını yaratdı. Dincliyi mənada axtarıb nəticə çıxara bildi. O, zikri xəfini, yəni səssiz zikri ən uzun zikr halına gətirdi. Zikri cərini isə, yəni mişar səsini xatırladan xırıltılı zikri isə dəyər nümunəsi etdi. Yeni və fərqli kəlmələrlə zikri zənginləşdirib yeni vəziyyətə gətirdi.
2013-cü il UNESCO-nın qərarı ilə Seyid Yahya Bakıvi ili elan olunmuşdur. Bununla əlaqədar Bakıda böyük beynəlxalq konferans keçirilmişdir və xəlvətiyyə təriqətini öyrənən alimlər, şeyxlər bu konferansda iştirak etmişdilər. Sufi mənbələrində deyilir, mən sənə ayı göstərdim, sən parmağıma yox, göstərdiyim aya bax. Biz çox vaxt göstərilən ünvandan çox, ünvanı göstərən barmağa, yəni özümüzə üstünlük veririk. Daha doğrusu, özümüzü önəmli sayıb, yalnız özümüzü düşünürük. Bakıvi barmağı deyil, bizə göstərilən ayı önə çəkib, mənanı və insanın mənindən uzaqda yerləşən həqiqəti dərindən anlamış filosofdur.